Yeni həftənin ilk günü mən yenə buradayam. Amma xəbərlərimiz təəssüf ki, o qədər də ürək açan deyil. 75 yaşında nənənin şikayət olunması xəbərini bilirsiniz? Bilməyənlər ekrana yaxın otursun. Sumqayıtda məhəlləsində pişiklərə yem verən nənə qonşular tərəfindən şikayət olunub. Ad da olub ki, bəs burada antisanitar vəziyyət yaranır. Nəysə, qanunla nənə cərimələnib. Amma yaxşı xəbər də odur ki, Daxili İşlər Nazirliyi özü bu cərməni ödəyib. Üstəlik, əməkdaşlar nənəyə baş çəkib, ona bazarlıq edib, həm də pişiklər üçün yeni yem alıblar. Bu söhbətdə olan elə qonşulara oldu. Baxın, belə yandı qonşular, amma söndürənlər olmadı. Bu maşın da kim maşındırsa Allah kömək olsun. Əgər maşının kaskosu yoxdursa, elə bilin ki, yəsit elə içində yanıb. Bir də bu yandan zibil qabı var. Uşaqlar, zibil qabının alışan şeyləri söndürmək kimi funksiyası yoxdur. O siqareti yerə yox, zibil qabına atırsınız, çox sağ olun. Amma söndürüb atın. İndi orada bir ağac olsaydı, yanğın keçəcəkdi ağaca. Hərçənd elə ağacları da kəsirlər. Son dönəmlər Azərbaycanda populyar olan cinayət növü dələduzluq. Deməli, bu adama diqqətlə baxın. 450 nəfərdən çox insana müxtəlif ziyan vurub. Birinə 50, birinə 100, birinə 200 manat. Özü də necə? İnternetdə dəyərindən ucuz ev, maşın elanları qoyulmuş. Zəng eləyənlərə də deyirmiş ki, bax qardaş, əlim yandı satılır. Beh ver, saxlayım. Beh atılandan sonra da həmin nömrəyə zəng çatmırmış. Varlanmağın yolunu tapdığını sanan bu insan artıq saxlanılıb. Kirimcə, kasıb insanların inamından istifadə edən belə fırıldaqçılara daha ağır cəza verilməlidir. Bəlkə onda bu məsələlər azalar. Bir də bu kişi kimi asan pul qazanmağın başqa yollarını sınayanlar var. Cəlilabaddan Bakıya 26.000 manatlıq narkotik gətirilmiş, yolda ilişib, saxlanılıb. Siz də deyirsiniz ki, yoluxma artıb. Əsl yoluxma budur, qurtula bilmirik. Bir dənə də ayıqbaş insanın inanmayacağı bir görüntü göstərim sizə. Bakıda hündür mərtəbəli binaların birində divanı yuxarı kranla qaldırıblar. Burada iki məsələ var. Pirəkənlə qaldırmağa ərinib kranla qaldırıbsa, çox kral hərəkətdir. Yox, ümumiyyətlə pirəkənlə qalxmırdısa, fikirləşib kranla qaldıranların intellekti elə o krandan hündürdü. Axırıncı dəfə divana bu boyda hörmət Kleopatranın dövründə olmuşdu. Heç ədəbiyyat divanına bu boyda canfəşanlıq eləməyiblər. Sabah o evdə divana kimsə nəsə eləyə, bir damla çay düşə ha, o evə qan düşər. Mama hamı parçalayırdı orada. Bu divanı mən nətər qaldırmışam. O divan nəsə oldusa, ustaya gedə bilməz. Gərək usta özü gəlsin, baxsın. Qorxu ki, ustanı da kranla qaldırmasınlar. Görürsünüz də gündəmimizi. O gün qabağıma bir video çıxdı. İndi çıxmaya bilməzdi, çünki o videonu hamı gördü. Elə bil Azərbaycanı bir kadra sıxışdırmışdılar. Yanını söndürən, maşın, ambulans, zurna səsi, davul səsi, toy, bəydən pul götürmək istəyən bir sürü uşaq, balkonda özü üçün rəqs eləyən qonşu. Əgər nə vaxtsa bizim videonun introsu olsa, məhz bu video olmalıdır. Gedib təzədən nəsə fikirləşib sıfırdan çəkməyə ehtiyac olmaz. Eybi yox. Tək ki, həmişə toy olsun, əylənmək olsun, yağın söndürənlərə və ambulansa heç kimin ehtiyacı olmasın. O qədər ehtiyacımız olmasın ki, hərə bir söz qoşsun ki, bu maşınları da havaya alırlar. Biz də xoşlayırlar axı onun bunun qazancını saymağı. Bank kartının kodunu yadında saxlamayıb kağıza yazanlar qonşunun aldığı maaşının qəpinə kimi əzbərə bilir. İstedadlı xalqıq, sadəcə bu istedadımızı heç kimə lazım olmayan tərəflərə xərcləyirik.